Tanınmış prodüser Təranə Səmədova bugün polis tərəfindən saxlanılıb. Bu haqda aparıcı Lalə Azərtaş təsir dairəsi verilişində deyib. Efirə gələrkən vəkil Ramil Rüstəmov zəng vurub mənə Təranə Səmədovanın polis tərəfindən saxlanıldığını bildirib. Efir başladığı üçün özüm əlaqə saxlaya bilmədim. Lalə Azərtaş deyib. O sonradan Səmədova ilə danışdığını və özünün də məlumatı təsdiqlədiyini bildirib. Səmədovanın 400 manat cərimə ödədikdən sonra sərbəst buraxıldığını qeyd edən aparıcı prodüserin polisə müqavimət göstərdiyi üçün saxlanıldığını açıqlayıb. Xatırladaq ki, 7 aylı hamilə olan Təranə Səmədova ötən ayda polisə müqavimətə görə saxlanılmış və 200 manat cərimə ödədikdən sonra sərbəst buraxılmışdı.